Salam, hər vaxtınız xeyir. Azərbaycanda Bakı şəhərdə Bravo Hypermarket Əhmədi filialda Nəhal Oy Group biz hal-hazırda göz qabağında yağ və əzmələr çəkirik. Müqəddəsi firmadan əzmə aparatı 10 il garantisi var. Qala və güclü aparatlardılar. Və soyuq sıxım yağ aparatı biz hal-hazırda qarazirə yağı gördüyünüz kimi çəkirik. Bu firma çox illərdəndir ki İranda işləyir və bütün ölkələrdən aparat satılır. Çox güclü və yaxşı aparatlardılar. Gördüyünüz kimi biz hal